Məntiqdən növbəti mövzumuz ədəd ardıcıllıqlardır. Ədəd ardıcıllıq nədir? Ədədlərin müəyyən qanuna uyğunluqlara tabi olaraq nizamlı şəkildə düzülüşüdür. Birinci sualımıza baxsaq, birinci sualımızda 12, 15, 21, 30, 42, 57, 75 sual və 120. Bizdən sual işarəsinin yerindəki ədədi soruşur. Deməli, ilk öncə ardıcıllıqlarda alındı, alınmadı onlar arasındakı fərqi mütləq baxın, fərqi. Deməli, 12 ilə 15 arasındakı fərq 3-dür, yəni plus 3. 15 ilə 21 arasındakı fərq plus 6-dır. 21 ilə 30 arasındakı fərq plus 9. 30 ilə 42 arasındakı fərq plus 12. 42 ilə 57 arasındakı fərq plus 15-dir. 47 ilə 75 arasındakı fərq plus 18-dir. Deməli, arzılığımıza baxırıq. 3, 6, 9, 12, 15, 18. Baxırsınız ki, bunlar da özü 3-3 artır. Üstə gəl 3, üstə gəl 3, üstə gəl 3, üstə gəl 3, üstə gəl 3. Yəni, 18-in üzərinə 3 gəlsən, nə edir? 21. Deməli, üzərinə nə gələcəm? 21. 75-in üzərinə 75, üstə gəl 21, bərabərdir 96. Deməli, ardıcıllığımızdan sual işarəsinin yerindəki ədədimiz 96-ya bərabərdir. Təkrar edirəm, ardıcıllığı həll edərkən ilk öncə onlar arasındakı fərqi mütləq nəzərdən keçir. Növbəti sualımıza baxaq. İkinci sualımız 214, 247, 280, 313, 346 sual, 412, 445. Dedik, ardıcıllığı da alındı, alınmadı. Biz ilk öncə ardıcıllığı arasındakı fərqə mütləq baxırıq. 214 ilə 247 arasındakı fərqimiz plus 33. 247 ilə 280 arasındakı fərqimiz plus 33. 280 ilə 313 arasındakı fərqimiz plus 33. 313 ilə 346 arasındakı fərqimiz plus 33. 412 ilə 445 arasındakı fərqimiz plus 33. Deməli, artıcılığımız nədir? Özündə əvvəlki ədədin üzərinə 33 əlavə etməklə digər ədədimiz alınır. Yəni, sual işarəsindən əvvəlki ədədimiz 346 olduğuna görə, biz 346-nın üzərinə 33-ü əlavə edirik, olur 379. Deməli, sual işarəsindəki yerindəki ədədimiz 379-a bərabərdir. Növbəti sualımıza baxaq. Növbəti sualımız 3-cü sualımızdır. 3-cü sualımız körpü üsulunu həll ediləcək sualımızdır. Yəni, demək istəyirəm ki, ardıcıllığınız uzundursa və yaxud da orada 2 dənə sual varsa, uzun və ya 2 dənə sual varsa, demək olar ki, 90%-i körpü üsulunu həll edilən ardıcıllıqdır. O demək deyil ki, 2 dənə sual və uzundursa, o mütləq körpü üsulunu həll ediləcək. Amma ki, belə ardıcıllıqlar gördünüzsə, körpü üsulunu nəzərdə saxlayın. Körpü üsul nədir? Riyazi anlamda tək yerdə duranlar və cüt yerdə duranlar kimi də baxa bilərik. Amma biz yadda qalan olsun deyə körpü üsulu deyirik. Yəni, biz birincidən başlayaraq 28-dən 30-a, 30-dan 34-ə, 34-dən 40-a, 40-dan 48-ə və 48-dən bu sual işarəsinə gedirik. Baxarıq. 28 ilə 30 arasında plus 2 fərq, 30 ilə 34 arasında plus 4 fərq, 34 ilə 40 arasında plus 6 fərq, 40 ilə 48 arasında plus 8 fərq, 48 ilə baxırıq, 2, 4, 6, 8 növbət nə olacaq? Plus 10 olacaq. Deməli, mən 48-in üzərinə 10 gəlsəm, sual işarəsinin yerindəki ədədi 58 tapmış olaraq. Deməli, sonuncu sualımız 58-ə bərabərdir. İndi isə digər ardıcıllığımızı təyin edək. Digər ardıcıllığımız isə 32 ilə 31-ə 1 baxırıq, 31 ilə 28-ə 1 baxırıq, 28 ilə 23-ə və 23 ilə də bu sual işarəsini yerindəki ədədi tapmaq üçün biz 23-dən həmin sual işarəsinin yerindəki ədədi təyin etmiş olacaq.
32'dən 31, yəni 32'dən 1 çıxsam 31 edər. 31'dən 3 çıxsam 28 edər. 28'dən 5 çıxsam 23 edər. İndi baxıram, 1 çıxır, 3 çıxır, 5 çıxır. Bunlar ardıcıl tək ədədlərimizdə 1, 3, 5. Növbəti neçə olacaq? Növbəti 7 olacaq. Yəni 23-dən 7 çıxacaq. Burada 23-dən 7 çıxacaq. Olacaq 16. Növbəti sualımız 4-cü sualımızla davam edək. 4-cü sualımızda 1, 1, 2, 6, 24, 120 sual. Baxırıq ki, ardıcıllığımız kəskin şəkildə artıb. Ümumiyyətlə, ardıcıllıqlarda artımın hansı funksiyaları yerinə yetirir, onu aydınlığa gətirir. Ardıcıllıq əgər kəskin şəkildə artıbsa, deməli, burada toplama ola bilər, kvadrata yüksəlmə olar, qüvvət əməliyyatı ola bilər və yaxud da ki, vurma, toplama və qüvvət əməliyyatı ardıcıllığı kəskin şəkildə artırır. İlk öncə baxıram ki, ümumiyyətlə, ardıcıllığı həll etmə qaydası var. Ardıcıllığı həll etmə qaydası, siz ardıcıllığı müdavimlər kitabı qoyu qarşısına yaxın məsafədən baxır. Yəni, siz buradan baxanda, yaxın məsafədən baxanda siz o məntiqi həll etmək faiziniz azalır. Ardıcıllığı həmişə baxandan çəkilirsiniz kənara, yəni oturmuşsunuz stulda, kənara çəkilir, kənardan baxırsınız. Çünki ardıcıllıqlar var ki, gözlə görülə bilən ardıcıllıqlardır. Ona görə ardıcıllığa kənardan baxmaq, onu demək olar ki, həll etməyə daha da yaxın olmağınızı gətirib çıxarır. Deməli, birdən biri necə alırıq? Biri vururuq, birə bir eləyir. Birdən ikini, biri vururuq ikiyə, iki eləyir. İkidən altını vururuq üçə, altı edir. Altıdan 24-ü vururuq dördə, 24 edir. 24-dən 120 cavab edərik, vururuq beşə, 120 edir. Deməli, birə vurduq, ikiyə vurduq, üçə vurduq, dördə vurduq, beşə vurduq, növbəti əməliyyatımız vuracaq 6-ya. Yəni, sual işarəsində əvvəlki rəqəmi 6-ya vurmaqla biz sual işarəsinin yerindəki ədədi təyin etmiş olaraq 120-ni vurursunuz 6-ya, bu deyir 720. Demək, sual işarəsinin yerindəki ədədimiz 720-yə bərabərdir. Növbəti sualımız 5-ci sualımızla davam edir. Yenə dedim, ardıcıllığa kənardan baxsaq, biz ardıcıllığı demək olar ki, həll etmiş olaraq. 4-dən 12 necə ala bilərəm? Ən sadə üsulla 4-ü 3-ə vursam 12 olar. 12-dən 36 necə ala bilərəm? 12-ü 3-ə vursam 36 edir. 36-dan 180 necə ala bilərəm? 36-ı 3-ə vurmaq. Demək, ardıcıllıq düzəlir. Yəni, 4 vur 3, 12, 12 vur 3, 36, 36 vurulsun 3, 108, 108 vuru 3, 324, 2916-ını da 3-ə vursaq, 8748 edər. Sual işarəsini yerindəki ədədi təyin etmək üçün, sual işarəsindəki əvvəlki ədədi 3-ə vurmaq kifayətdir. Yəni, 324-ü 3-ə vururuq, 324-ü 3-ə vursaq, 972 eləmiş olar. Deməli, sual işarəsinin yerindəki ədədimiz 972-yə bərabərdir. Növbəti sualımız 6-cı sualımızla davam edək. İlk öncə dedik, ardıcıllıqlar arasındakı fərqi gəlin təyin edək. 20 ilə 25 arasındakı fərq plus 5-dir. Yəni 20-nin üstünə 5 gəlsə 25 edir. 25-in üstünə 10 gəlsə 35 edir. 35-in üzərinə 15 gəlsə 50 edir. 50-nin üzərinə 20 gəlsə 70 edər. 70-in üzərinə 25 gəlsə 95 edər. 95-in üzərinə 30 gəlsə 125 edər. 125-in üzərinə 35 gəlsə 160 edər. İndi kənardan baxırıq. 5, 10, 15, 20, 25, 30, 35. Yəni artımlar 5-5 artır. Yəni 5-in üzərinə 5 gəlib 10 edib, 10 üzərinə 5 gəlib 15 edib, 15-in üzərinə 5 gəlib 20 edib, 20-in üzərinə 5 gəlib 25 edib, 25-in üzərinə 5 gəlib 30 edib, 30-un üzərinə 5 gəlib 35 edib. Deməli, 35-in üzərinə 5 gəlsə nə edər? 40 edib. Yəni, sual işarəsinin yerindəki ədədi təyin etmək üçün mən sual işarəsinin
dən əvvəlki rəqəmin ədədin üzərinə, yəni 160 ədədin üzərinə mən 40-ı əlavə edirəm. 160-ın üzərinə 40-ı gəlsən, olar 200. Deməli, sualımızın doğru cavabı 200-ə bərabərdir. Növbəti sualımızla davam edək. Növbəti sualımız 7-ci sualımızdır. 68, 34, 24, 12, 44, 22, 50, 25, 98 və sual işarəsinin yerindəki ədəd soruşur bizdən. Dedim ki, aracılığa kənardan baxmaq lazımdır. Biz kənardan baxsaq aracılığa, 68-in yarısı 34, 24-ün yarısı 12, 44-ün yarısı 22, 50-nin yarısı 25. Yəni, kənardan baxsa, həmin ədədləri özündən əvvəlki ədədin yarısı olduğu görmək. Yəni, ardıcılığımız 2-2 olur. 2-2 qruplara bölünür. Deməli, 68-i 2-yə bölür, bölür 2-yə, olur 34. 24-ü 2-yə bölür, olur 12. 44-ü 2-yə bölür, olur 22. 50-ni 2-yə bölür, olur 25. Deməli, bizim qalma uyğunluğumuz necədir? 2-yə bölürük, digər ədəd alınır. Yəni, sual işarəsinin yerindəki ədəd tapmaq üçün 98-i 2-yə bölürük. 98-i də 2-yə bölsək, olar 49. Deməli, sual işarəsinin yerindəki ədədimiz 49-a bərabərdir. Növbəti sualımız 8-ci sualımızdır. 8-ci sualımız dedik ki, ümumiyyətlə, ədədi ardıcılıqları həll etmək üçün, ardıcılıqları həll etmək üçün 1-dən 10-a qədər ədədlərin kublarını, 1-dən 20-yə qədər ədədlərin kvadratlarını əzbər şəkildə bilmək lazımdır. Yəni, həmin ədədləri gördükdə siz bilməlisiniz ki, bu ədədlər nəyinsə kvadratlardır. Yəni, kənardan baxsaq, 1, 9, 25, 49, 81, 121, 169 bu ədədlər sizə nəsə deməlidir. Yəni, kənardan baxsaq, əgər biz doğrudan da 1-dən 20-yə qədər ədədlərin kvadratını əzbər bilsək, bu rəqəmlər mənə özü qalma uyğunluğu göstərəcək. Deməli, bu 1-in kvadratıdır. 1-in kvadratıdır. 9, 3-ün kvadratıdır. 25, 5-in kvadratıdır. 49, 7-nin kvadratı, 81, 9-un kvadratı, 121, 11-in kvadratıdır, 169, 13-ün kvadratı. İndi baxıram, ədədlərin necə artır? 1, 3, 5, 7, 9, 11, 13. Bunlar ardıcıl tək ədədlərimizdir. 13-dən sonraki tək ədədimiz olacaq 15 və 15-in kvadratı 225. Demək, sual işarəsinin yerindəki ədədimiz 225-ə bərabər olmuş olacaq. Növbəti sualımız 9-cu sualımızdır. 9-cu sualımızda gözlə görülə bilən sual tipinə aiddir. Yəni, ümumiyyətlə, ardıcıllığı həll edərkən, o demək deyil ki, siz başdan başlayacaq səhv etmək, sizə uyğun olan rəqəmlərdən də ardıcıllığı təyin edə bilərsiniz. Yəni, 33 ilə 11-i görən kimi, risk 33-ün 3-ə bölsəm 11 edir. 15 ilə 5-i görən kimi 15-i 3-ə bölsəz 5 edir. Demək, qanun uyğunluq ədədlər özü gözlə görülən bir məntiqdir. Ədədlər özü sizə hansı qanun uyğunluğu yerinə yetirəcəyinizi deyir. Yəni, 15-i 3-ə bölsək 5 edər. Ardıcılıq bitir burada. 42-i 3-ə bölsək 14 edər. Ardıcılıq bitir. 33-i 3-ə bölsək 11 edər. Ardıcılığımız bitir. 24-ü 3-ə bölsəm 8 edər. Ardıcılığımız bitir. Qanun uyğunluğumuz necədir? Deməli, 3-ə bölmədir. Sual işarəsinin yerindəki ədəd necə təyin edəcəm bəs? 99-u 3-ə böləcəm. 99-u 3-ə böləcəm. Olacaq 33. Demək, sual işarəsinin yerindəki ədədimiz 33-ə bərabərdir. Növbəti sualımızdan davam edək. Növbəti sualımızdan yenə kənardan baxsaq. 22, 44, 88, 176. Bu rəqəmlər elə sizə 22-nin 2 misli 44, 44-nin 2 misli 88, 88-nin 2 misli 176 olduğunu deyəcək. Deməli, dedik, ardıcılığımız uzundur və 2 dənə sual var. Burada hansı metodu yadımızda saxlayırdıq? Burada körpü sulunu yadımızda saxlayırdıq. Körpü sulu necə idi? 46-dan 50-yə. Yəni, birindən başlayırsa, birin saxlayıb, digərinə keçirsiniz. 50-dən 58-ə, 58-dən 70-ə, 70-dən 86-ya və 86-dan bu sonuncu suala.
Digər ardıcılığımız isə təyin edək 22-dən 44-ə, 44-dən 88-ə, 88-dən 176-ya, 176-dan isə sual birinci sualın üzərinə düşür. Və ardıcılığımızı təyin etməyə başlayır. 46-dan 4, deməli 46-nın üzərinə 4 gələrəm, olar 50. 50-nin üzərindən 8 gələrəm, olar 58. 58-dən 70-i necə alır? Üzərinə 12 gələrəm, 70 olar. 70-dən 86-ı necə alır? Üzərinə 16 gələrəm, 86. Ədədlərimiz necə artır? 4, 8, 12, 16 və 4-ün üzərinə 4 gəlir, 8 edir. 8-ün üzərinə 4 gəlir, 12 edir. 12-ün üzərinə 4 gəlir, 16 edir. Deməli, 16-ın üzərinə 4 gəlsə nə edər? 20. Deməli, sual işarəsinin yerindəki ədədi təyin etmək üçün mən 86-nın üzərinə 20-ni əlavə edirəm. 86 üstə gəlir 20, bərabərdir 106. Deməli, sonuncu sualımız 106-ya bərabərdir. Və birinci sualımıza baxaq. Deməli, 22-dən 44-ü necə ala bilərəm? Vuraram 2-yə. 44-dən 88-i necə ala bilərəm? Vuraram 2-yə. 88-dən 176-ı necə ala bilərəm? Vuraram 2-yə. Deməli, 176-dan da sual işarəsinin yerindəki ədədi təyin etmək üçün 176-nı vururam 2-yə. Bu da bərabərdir. Deməli, 176 vurulsun 2, 2 milyardda 5 və 352. Deməli, sual işarəsinin yerindəki rəqəmimiz 352-yə bərabər olmuş olacaq. Növbəti sualımız, 11-ci sualımızdan davam edək. 11-ci sualımız 33, 28, 35, 38, 39, 46, 45, 52, 53 sual 63 və 58. Yəni, bu rəqəmlərdən yəni, olan acımızı təyin edir. Deməli, o demək deyil ki, yalnız 2 dənə sual olanda körpüsündən istifadə edirik. Ümumiyyətlə, kənardan baxsam 33, 35, 39 bunlar bir-birinə yaxın ədədlərdir. Ona görə, bunu körpüsündə baxsa 30-dən 35-ə, 35-dən 39-a, 39-dan 45-ə, 45-dən 53-ə, 53-dən 63-ə. Deməli, digərinə baxsam, yəni 30-dan 35-ə plus 2 artıb, 35-dən 39-a plus 4 artıb, 39-dan 45-ə plus 6 artıb, 45-dən 53-ə plus 8 artıb, 53-dən 63-ə plus 10 artıb. Deməli, artıq mənim yuxarıdakı ardıcılıqla heç bir işim yoxdur. Çünki sual işarəsinin yerindəki ədədimiz aşağıdakı ardıcılıqla düzələn ədədimizdir. Yəni, 28-dən 38 alır, 38-dən 46 alır, 46-dan 52 alır, 52-dən sual işarəsinin yerindəki rəqəm və sual işarəsinin yerindəki rəqəmdən də 58-ə gedir ardıcılığımız. 28-dən 38-i necə ala bilərəm? Təbii ki, üzərinə 10 gəlməklə. 38-dən 46-ı necə ala bilərəm? Üzərinə 8 gəlməklə. 46-dan 52-i necə ala bilərəm? Üzərinə 6 gəlməklə. Baxıram, 10, 8, 6, deməli, bu ədədlərimiz 2-2 azalır. 6-dan 2 azaltsaq, 6-dan 2 çıxsaq, 4 edər. Deməli, mən 52-nin üzərinə 4 gəlsəm, olar 56. Deməli, sual işarəsinin yerindəki ədədimiz 56-ya bərabərdir. Növbəti sualımız 12-ci sualımızdır ki, 12-ci sualımızda 9 sual işarəsi, 19, 29, 48, 77, 125 və 202. Deməli, bu üsulumuzun adı Fibonacci üsuludur. Yəni, bunu kəşf edən alimin adına Fibonacci ardıcılığıdır. Deməli, bu ardıcılıq necə düzəlir? 19 ilə 29-un cəmi 48-dir. Yəni, 19 üstə gəl 29, 48 edir. 29 üstə gəl 48, 77-dir. 48 üstə gəl 77, 125 edir. 77 üstə gəl 125, 202-dir. Yəni,
bu sualın mahiyyəti ondan ibarətdir ki, mən 9-un üzərinə nə gəlsəm, 19 eləyər. Təbii ki, 9-un üzərinə 10 gəlsəm, 19 eləyər. Deməli, ardıcılığımız belədir. 9 üstə gəl 10, 19. 19 üstə gəl 29, 48. 29 üstə gəl 48, 77. 77 üstə gəl 125, 202-yə bərabər. Fibonacinin müəllimlər şəkəbri üzrə, deməli, imtihanında Fibonacinin ikili metodu və üçlü metodu düşür ki, ona da növbəti suallarımızda aydınlıq gətirəcək. Deməli, növbəti 13-cü sualımızla davam edək. 13-cü sualımızla davam edək. Deməli, 3, 7, 16, 35 sual, 153, 312 və 631. Bizdən sual işarəsinin yerindəki ədəd təyin etməyi soruşur. İlk öncə 3-dən 7-ni almağa baxaq və 7-dən 16. 3-dən 7-ni almaq üçün 3-ü vururam 2-yə, üstə 1 gəlləm, olur nə? 7. 7-dən 16 almaq üçün 7-ni vururam 2-yə, üstə gəlləm 2, olur 16. 16-dan 35-i almaq üçün 16-ını vururam 2-yə, üstə 3 gəlləm, olur 35. Baxın, ədədi 2-yə vurur, 2-yə vurmaqlar dəyişmir. Üzərində 1 gəlir, 2 gəlir, 3 gəlir. Deməli, mən 35-i vururam 2-yə, üzərinə 1 gəlirdi, 2 gəlirdi, 3 gəlirdi, bir vaid artırdı. Deməli, üzərinə nə gəlirəm? 4 gəlirəm. 35 vuruş 70, üzərinə 4 gəl, 70. Deməli, sual işarəsinin yerindəki ədədimiz 74-də bərabərdir. Növbəti sualımız 14-cü sualdır. Dedik ki, 1-dən 10-a qədər ədədlərin kubunu əzbər, mütləq şəkildə əzbər bilmək lazımdır. Hətta onların tərsini də tanımaq lazımdır. Baxsan, bu 8-dir. Bu, bax, belə deyək də, 8 2-nin kubudur. 27 3-ün kubudur. Bax, tərsinə baxsan, 3-ün kubunun tərsidir. 64 4-ün kubudur. Tərsinə baxsan, 125 5-in kubudur. 216 6-nın kubudur. 343, 7-nin kubudur, deməli, 2-nin kubu, 3-ün kubu, 4-ün, 5-in, 6-nın, 7-nin, deməli, burada olacaq 8-in kubu. Nun tərsi, 8-in kubu edir 512, tərsi 215. Deməli, sual işarəsinin yerindəki ədədimiz 215-ə bərabər oldu. Növbəti sualımız bir az fərqli sualımız aiddir ki, bu tipləri yadda saxlayaq. Bu tiplərin hasil metodu da var, cəm metodu var. Hasil metodu necədir? Biz ilk öncə cəm metoduna baxaq. Hasil metodu isə növbəti suallarımızda mütləq ki, suallar var. Onları izah edəndə aydınlıq gətirir. Deməli, 237. Bunun rəqəmlərin cəmləsək, 2 üstə gəl, 3 üstə gəl, 7 bərabərdir nəyə? 12-yə. 12-yə edir, bəli. 3 üstə gəl, 6 üstə gəl 3 bərabər deyil 12. 2 üstə gəl 6 üstə gəl 4 bərabər deyil 12. 2 üstə gəl 9 üstə gəl 1 bərabər deyil 12. 4 üstə gəl 4 üstə gəl 4 bərabərdir 12-yə. Burada da 5 üstə gəl 7 üstə gəl 0 bərabərdir 12-yə. 381-ə də baxsaq, rəqəmlərin cəmi 12-yə bərabər. Deməli, burada olan ədədlər bir-biri ilə bağlı deyil, başqa qanun uyğunluğa tabidir. Yəni, ədədin rəqəmləri cəmi hamısı 12-yə bərabər. Məhz deyəcəksiniz, mən buradakı sual işarəsinin yerindəki ədədi mən necə təyin edim? Biz bilirik ki, həmin ədədin rəqəmləri cəmi 12 olacaq. Və cavabda, variantda, testin cavabı ilə bağlı suallardır ki, bu, variantdan rəqəmlərin cəmi 12 olan ədədi seçirsiniz. Bəs deyəcəksiniz, orada 2 dənə rəqəmlərin cəmi 12 olmuş olarmı? Xeyr, yəni bu tipli suallarda yalnız orada rəqəmlərin cəmi 12 birdən qoya bilər. Məsələn, 840 qoya bilər və yaxud da 408 qoya bilər, 630 qoya bilər, 390 qoya bilər. Amma yalnız rəqəmlərin cəmi 12 olan bir dənə variantı yerləşdirəcəklər. Deməli, sualımızın doğru cavabı testin cavabında rəqəmlərin cəmi 12 olan ədədi seçirik. Növbəti sualımız 16-cı sualımızdır.
16-cı sualımıza 2-dən 11-i, 11-dən 45, 45-i 36, 273 və 2 dənə sualı soruşur. Gəlin 2-dən 11-i alaq. 2-ni vurur 5-ə. Vur 5. Üstə gəl 1, 11. 11-i vurur 4-ə. Üstə gəlir 1-i 45. 45-i vurur 3-ə. Üstə gəlir 1-i 136. 136-nı vurur 2-yə, üstə gəlir 1-i elir 273. Növbəti 273-ü, baxın, 5-ə vurdu, 4-ə vurdu, 3-ə vurdu, 2-yə vurdu, azaldı gedir. Üzərinə də 1 gəldi. Deməli, 273-ü, yəni deyirəm, 5-ə vurdu, 4-ə vurdu, 3-ə vurdu, 2-yə vurdu, növbəti 1-ə vuracaq. 273-ü 1-ə vurur, üzərinə gələcək 1-i. Deməli, birinci sual içərisində yerindəki ədədimiz 274-ə bərabərdir. 274-ə bərabərdir. Artıq bu sualı təyin etmək üçün mən 274-ə baxıram. Yenə bax, 5-ə vurub, 4-ə vurub, 3-ə vurub, 2-ə vurub, 1-ə vurub, növbətin 0-ə vurub, üzərinə 1 əlavə edəcəm. Yəni, 274-ü vururam 0-ə, üzərinə 1 gəlirəm. İstənilər də 0-ə vuranda, yəni vurublardan biri 0-dırsa, həmin ədədin hasili 0-ə bərabərdir. Üstünə 1 gəlsən, olacaq 1. Deməli, testimizin doğru cavabı 274-1. Diqqətli olun, bu test sualları çaşdırıcı suallar ola bilər. Siz 274-dən 1-i tapa bilərsiniz. Yalnız, variantların birində 1-274 yaza bilər və yaxud da 274-1 yaza bilər. Avtomatik siz 1-lə 274 götürmüş olsanız, səhv olar. Yəni, ona görə də sualların yazılmağına, variantlarda da diqqət yetin. Yəni, bu sualı həll edirsiniz, amma bir dənə diqqətsizlik üzvatından sizin bir balınız getmiş olur. Növbət sualımız 17-ci sualımızdır. 17-ci sualımızdan davam edir. 10, 21, 32, 43 sual, 74, 76, 96, 89. Bu da ardıcılığımızın yeni bir üsuldur. Nəzərinizə saxlayın ki, ardıcılıqların üsullarını öyrəndiksə, yalnız bu rəqəmləri öyrənməyin ki, 8-27, yalnız üsulların beyninizə həkk edin ki, mən belə bir üsulu öyrənmişəm. Ardıcılıq həll edərkən belə bir üsulla tanış olmuşam və ya siz o qədər üsulları öyrənəcəksiniz ki, misalı görəndə sizə hansı üsulla həll etməyiniz bizi təyin edə biləcəksiniz. Deməli, 1-dən 0-ın cəmi, yəni rəqəmləri cəmi oldu 1. Rəqəmləri cəmi. 2-dən 1-in rəqəmləri cəmi oldu 3. 3-dən 2-nin rəqəmləri cəmi oldu 5. 4-dən 3-ün rəqəmləri cəmi oldu 7. 7-dən 4-ün rəqəmləri cəmi oldu 11. 7-dən 6-ın rəqəmləri cəmi 13. 9-dən 6-ın rəqəmləri cəmi 15, 8-dən 9-un rəqəmləri cəmi 17. Baxaraq ədədə 1, 3, 5, 7, 11, 13, 15, 17. Bunlar ardıcıl tək ədədlərimizdir. 7-dən sonraki tək ədədimiz 9-dur. Deməli, biz testin cavablarından rəqəmləri cəmi 9 olan ədəd seçək. Bu ola bilər 63. 63 rəqəmləri cəmi 9-dur. 36 ola bilər, 72, 27 və s. ola bilər. Bu da testin cavabı ilə bağlı test nümunəmiz idi. Yəni, variantlardan rəqəmləri cəmi 9 olan ədədi seçirik. Növbəti sualımız 18-ci sualımızdan davam edək. 18 sual 21, 18, 26, 22, 33, 26, 42, 30 sual və 34. Deməli, ilk öncə körp üsulundan həll edəcəyik, yəni ardıcılığımız uzundur, 2 dənə sualımız var. Dedik ki, 90% bunlar, bu üsullar körp üsulundan həll edilmiş olur. Deməli, 18 ilə 21-ə baxıram. 21 ilə 26-ya baxıram. 26 ilə 33-ə baxıram. 33 ilə 42-ya baxıram. 42 ilə bu suala baxıram. 18 ilə 21 üzərinə 18-in 3 gəlsəm, 21. 21-in üzərinə 5 gəlsəm, 26. 26-nın üzərinə 7 gəlsəm, 33. 33-ün üzərinə 9 gəlsəm, 42. 42-nin üzərinə, baxın, 3, 5, 7, 9. 3, 5, 7, 9. Bunlar nədir? Ardıcıl tək ədədlərimiz. 9-dan sonraki ədədimiz olacaq 11. Və yaxud da ədədlərimiz 2-2 artır. 9-dan sonra oldu 11. Bu sual içərisindəki
yerindəki ədədi təyin etmək üçün mən 42-nin üzərinə 11 gəlsəm, olar 53. Deməli, ikinci sualımızın cavabı 53-dür. Gələk birinci sualımıza, yəni bu sualdan başlasam, burada 18, 22, 26, 30 və 34. Görürüm ki, sual əvvəldədirsə, mən artıq sonundan əvvələ doğru da gedə bilərim. Yəni, 34-dən 4 çıxsa, 30 olar. 30-dan 4 çıxsam, 26 olar. 26-dan 4 çıxsam, 22 olar. 22-dən 4 çıxsam, 18 olar. 18-dən 4 çıxsam, 14 olar. Deməli, sualımızın, birinci sualımız 14-də, ikinci sualımız isə 53-ə bərabərdir. Doğru cavabımız 14, 53-ə bərabər oldu. Növbəti 19-cu sualımızla davam edək. 19-cu sualımıza 1, 8, 9, 64, 25, 216, 49, sual 81 və 1000. Burada sual içərisində yerindəki ədədi bizdən təyin etməyə soruşur. İlk öncə, dediyi ardıcılığımıza çəkilib biraz kənardan baxırıq. Bu ədədlər əgər kvadratdır, kubdur, bunları biz əzbər biliriksə, kvadrat kubu əzbər biliriksə, avtomatik buna baxan kimi biz bu ardıcılığı təyin edə bilərik. Yəni, bu ədədlər özü sizə deyəcək ki, bu qanunluq nədən ibarətdir? Yəni, bu 1-in kvadratdır. Bu 2-nin kubudur. Bu 3-ün kvadratdır. Bu 4-ün kubudur. Bu 5-in kvadratdır. Bu 6-nın kubudur. Bu 7-nin kvadratdır. Bu 9-un kvadratdır, bu da 10-un kubudur. İndi ardıcılığımıza baxırıq. Yenə bu körpü üsulu ilə həll olunur. Baxın, 1, 9, 9, 25, 25, 49, 49, 81. Deməli, birinci ardıcılıqlarımız yalnız ədədlərin kvadratını göstərir. 1-dən 1, 3, 5, 7, 9. Və yaxud da ki, heç onu bilmiriksə gəl. Bax, 1 kvadrat 1 kub, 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 1 kvadrat. Təzədən 1 kvadratsa, bir dənə nə olmalıdır? Kub olmalıdır. Deməli, 7, baxıram, 1, 2, 3, 4, 5, 6, 7, burada olacaq 8. 8-in kubu 512. Deməli, sual işarəsinin yerindəki ədədimiz 512-yə bərabərdir. Növbət sualımız 30-cu sualımızla davam edək. İlk öncə, ardıcılıqda dedik ki, ardıcılıq arasındakı fərqi təyin edək. 28-nə 31 arasında plus 3. 31-nə 37 arasında plus 6. 37-nə 46 arasında plus 9. 46-nə 58 arasında plus 12. 58-nə 73 arasında plus 15. 73-nə 91 arasında plus 18. 91-nə 112 arasında plus 22. Deməli, ədədimizə baxıram 3, 6, 9, 12, 15, 18, 21. Bunlar da öz aralarında plus 3 artaraq davam edir. 21-dən üzərinə 3 gəlsən, 24, yəni plus 24. Sual işarəsinin yerindəki ədədi təyin etmək üçün 112-nin üzərinə 24-ü əlavə edirəm. Bu deyilir 136. Deməli, sual işarəsinin yerindəki ədədimiz 136-ya bərabərdir. Növbəti sualımız 20-nin sualımızla davam edir. 7, 4, 11... 26, 41, 67, 108, 175. Bu ardıcılıq Fibonacci ardıcılığıdır ki, bayağı deyir ki, bunu tapan, bu ardıcılığı tapan alimin adı ilə bağlıdır, Fibonacci. Deməli, 7 ilə 4-ü cəmləyir, bax, belə yazıq, 7 ilə 4-ü cəmləyirəm, olur 11. Düzdür mü? Və yaxud da bura hələ bilindiysə, gəlin buradan baxaq. 26 ilə 41-i cəmləyir, olur 67. 41 ilə 67-ni cəmləyirik, olur 108. 67 ilə 108-i cəmləyirik, bərabərdir 175. Bax, ardıcılığımız necədir? Sual işarəsinin yerindəki ədədi təyin etmək üçün, sual işarəsindəki əvvəl iki ədədi cəmləyirik. Yəni, 4 ilə 11-in də cəmi bizə verəcək 15-i. Təşrar edirəm, 7 üstə gəl 4, 11, 4 üstə gəl 11, 15, 11 üstə gəl 15, 26, 15 üstə 26, 41, 26 üstə 41, 67, 41 üstə 67, 108, 67 üstə 108 isə 175-ə bərabərdir. Deməli, sual işarəsi yerindəki ədədimiz
Yəni, neçə ədəd? 15-ə bərabər. Bunun üçlü metodu da var. Üçlü metod necədir? Sual işarəsindən sual işarəsindən soldakı ədədlərin 3 sənədədən cəmi bərabər olur. Məsələn, 700-ə 400-ə 11, burada məsələn yazar 22. Deməli, bu 22 özündən əvvəlki 3 sənədədən cəminə bərabər olur. İndi bu sualın cəmi biraz anlaşılsız ola bilər. Yəni, digər misal var ki, üçlü metodu ilə olan misallar üzərində sizə onu daha aydın şəkildə izah edəcəm. 8, 4 sual, 14, 7, 13, 20, 10, 16, 30, 15 və 21. İlk öncə burada nə edirik? Əgər bunu təyin edə bilmirsə, sualdan sağdakı hissəyə baxırıq. Sualdan sağdakı hissəyə baxsam, 14-dən mən 7-ni necə ala bilərəm? Bölərəm 2-yə. 14-ü 2-yə bölərəm, 7 olar. 7-dən 13-ü necə ala bilərəm? Təbii ki, üzərinə 6 gələ bilərəm. Təkrar. 13-ün üzərinə, baxın, 13-ün üzərinə bu arzılığımız burada bitə bilər. Bax, burada arzılığı bitir. 20-ni 2-yə bölüb 10 edir, üzərinə 6 gələn 16 edir. 32-yə bölünən 15 edir, üzərinə 6 gələn 20 edir. Deməli, bizim arzılığımız necədir? Böl 2, üstə gəl 6. 8-i böləm 2-yə 4 edir, üstə 6 gəlinə edir. Yəni, 4 üstə 6 bərabər deyil. Təşrar edirəm, arzılığımızın qanunu 2-yə böl, üstə gəl 6. Növbəti 23-cü sualımıza davam edək. 7, 14, 10, 17, 21, 24, 27, 22, 44, 47 və sual işarəsinin yerindəki ədədi bizdən təyin etməyə soruşur. İlk öncə, 7-dən 14-ü sadə üsulundan necə ala bilərəm? Təbii ki, 2-yə vurmaqla. 14-dən 17-ni necə ala bilərəm? Üzərinə 3 gəlməklə. 17-dən 12-ni necə ala bilərəm? 5 çıxmaqla. Təkrar, 12-dən 24-ü necə ala bilərəm? 2-yə vurmaqla. 24-dən 27-ni necə ala bilərəm? Üstə 3 gəlməklə. 27-dən 22-ni necə ala bilərəm? 5 çıxmaqla. 22-dən 44-ü necə ala bilərəm? 2-yə vurmaqla. 44-dən 47-ni necə ala bilərəm? 3 gəlməli. Baxıram, vur 2, üstə gəl 3, minus 5. Vur 2, üstə gəl 3, minus 5. Vur 2, üstə gəl 3 var, minus 5 çatmır. Deməli, mən 47-dən 5 çıxıram, olur 42. Sual işarəsinin yerindəki ədədimiz 42-yə bərabər olur. Növbəti sualımız 24-cü sualımızla davam edək. Deməli, 12 sual 14, 21, 18, 27, 26, 33, sual 39 və 74. Bu sualımızda körpü üsuluna həll ediləcək 12 ilə 14, 14 ilə 18, 18 ilə 26, 26 ilə bu sual, buradan da 74. Növbəti, bu sualdan 21-ə, 21-dən 27-ə, 27-dən 33-ə, 33-dən 39. Gəlin baxaq. Deməli, 12-dən 14-ə ədədimiz plus 2, 14-dən 18-ə plus 4, 18-dən 26-ya plus 8. Baxırıq ədədimizə. 2, 4, 8. Bunlar öz aralarında vur 2 şəklində artır. Yəni, 2-ni 2-yə vururam 4 edir, 4-ü 2-yə vururam 8 edir. Deməli, 8-i 2-yə vursam, edəcək 16. Yəni, sual işarəsinin yerindəki ədədi təyin etmək üçün 26-nın üzərinə 16-nı əlavə edirik. Yəni, 26 üstə gəl 16 bərabərdir 42-yə. Növbəti arzılığımıza baxaq. Növbəti arzılığımız sual əvvəldə olduğu üçün sondan əvvələ doğru hərəkət edilir. Yəni, 39-dan 33-ə çıx 6. 33-dən 27-yə çıx 6. 27-dən 21-ə çıx 6. 21-dən sual işarəsinə arzılığınıza baxın, minus 6, minus 6, minus 6, deməli, burada da çıx 6 olacaq. Yəni, 21 çıx 6 bərabər deyil, 15. Bununla da 24-cü sualımızı bitirib, növbəti sualımıza keçid alaq. 25-ci sualımızdan davam edək. 25 sualımıza da 4-dən 5 alır, 5-dən 12, 12-dən 39, 39-dan 160, 160-dən 805 və sual işarəsinin yerindəki ədəd təyin etməyi bizdən tələb edir. İlk öncə 4-dən 5-i necə ala bilərik?
4'ü vururuq 1'ə, üstə 1 gəldik 5'dir. 5'i vururuq 2'yə, üstə 2 gəldik 12'dir. 12'yə vururuq 3'ə, üstə 3 gəldik 39'dir. 39'u vururuq 4'ə, 156 üstə gəldik 4, 160'dir. 160'ı 5'ə vururuq, üzərinə 5 gəldik. 805. Baxın, 1-ə vurub üzərinə 1 gəldik, 2-ə vurub 2 gəldik, 3-ə vurub 3 gəldik, 4-ə vurub 4 gəldik, 5-ə vurub 5 gəldiksə, növbəti 6-ya vurub, üstə 6 gəldik. 805-i 6-ya vursaq, 4830, üstə 6 gəlsə, 4836 edər. Növbəti sualımız 26-cı sualımızla davam edir. 26-cı sualımız 2 dənə sual var və uzun versiyadadırsa, bu, dedik ki, 90% körpü metoduna istifadə etmək olar. Və yaxud da ki, belə nəzərdə sanır, 2 dənə sual varsa, burada körpü metodunu ağızda saxlayın ki, bu üsulda ola bilər. Yəni, onu da bir üsul kimi yadda saxlayın. 43-dən 54-ə, 54-dən 60-a, 60-dan 88-ə, 88-dən bu suala, sual işarəsindən 138. 54-dən 60-a, 60-dan 67-yə, 67-dən 75-ə, 75-dən ikinci suala arzılığımız düşür. Yəni, iki dənə arzılıqdan ibarətdir. 43-dən 54 arasındakı fərqimiz 11, 54-dən 69 arasındakı fərqimiz edir 15, 69-dən 88 arasındakı fərqimiz edir 19. İndi baxırıq. 11, 15, 19, bunlar da öz aralarında artır. Plus 4, 11 üstə 4 gəlsəm 15, 15-in üzərində 4 gəlsəm 19, deməli 19 üstə 4 gəlsəm 23 edir. Plus 23 olacaq. Yəni, 88-in üzərində 23 gəlsəm, nə edər? Edər 111. Növbətdə 26 gəlsəm də, növbətdə 4 gəlsə, 27 edəcək, o da 138 doğru, deməli arasında doğru təyin etmişik. Növbət suala baxsaq. 54 ilə 60 arasında plus 6 fərq, 60 ilə 67-də plus 7, 67 ilə 75-ə plus 8, deməli 6, 7, 8, deməli olacaq plus 9, 74 üstəyə 9, 84. Deməli, sual içərisində yerində olacaq 111, 84. Doğru cavabımız 111, 84. Növbət sualımız 27-ci sualımızdan davam edək. 9, 61, 52, 63, 94, 46 və sual. Dedik, bunlar gözlə görüləcək məntiqdir və kənardan baxsaq, bu üçün kvadrat. Üçün kvadrat. Bu, 4-ün kvadratının tərsidir. Bu, 5-in kvadratının tərsidir. Yəni, 5-in kvadratı 25, tərsi 52. 6-nın kvadratı 36, tərsi 63. 7-nin kvadratı 49, tərsi 94. 8-in kvadratı 64, tərsi 46. Deməli, baxıram, 3-ün kvadratı, 4-ün kvadratı, 5-in, 6-ın, 7-in, 8-in. Deməli, burada 9-un kvadratının tərsi olacaq. 9-un kvadratı 81, tərsi 18. Demək, sual içərisində yerindəki ədədimiz 18-ə bərabər olur. Diqqətli olun, variantların birində 81 verəcək, birində 18. Siz 9-un kvadratını 81 tapacaqsınız, əgər fikir verməcəsiniz, orada tərsini çevirib 81 variantını götürsəniz, deməli, tesin sualı səhv olacaq. Deməli, burada nə edir? 9-un kvadratı üstəndə 81, tərsinə çevirir 18. Növbəti 28-ci sualımızdan davam edək. 36-dan 12 alır, 12-dən 18, 16-dan 23, 27, 25, 8, 13, 9, 14 və sual şəhəsinin yerindəki ədəd təndir. Bu artıcılığımız 3 hissəyə bölünür. Yəni, 3 ədəd 1 arıcılıq təşkil edir, 3-ü 1 arıcılıq təşkil edir, 3-ü də 1 arıcılıq təşkil edir. Yəni, 36, 12, 18, bunlar arasındakı əlaqəmiz nədir? Bax, kənardan baxanda, məntiqi kənardan baxsa, buradakı mən kvadratları görməliyəm. 36, 6-nın kvadratdır, 16, 4-ün kvadratdır, 25, 5-in kvadratdır, 9, 3-ün kvadratdır. Kənardan bu arzılığa çəndə mən kvadratları baxıb tapıram. Deməli, 36, 6-nın kvadratısa, 36-dan kök alam 6. 6-ın üstə 12 gəldə nə eləyir? 18. 16, 4-ün kvadrat. 4-ün üstə 13 gəldə nə eləyir?
27. 25 5'in kvadratıdır. 5'in üzerine 8 yani ne edir? 13. 9 3'ün kvadratıdır. 3'ün üzerine 4 14 yani ne gelecek? 17. Demek sual işaretinin yerindeki ədədimiz 17'ye beraber oldu. Təkrar edirəm. Deməli, kənardan baxdıq, ilk öncə haricilə baxdıq da, buradakı kvadratları təyin edirik. Və 36, 1, 2, 6-lı kvadratdır. 6 ilə 12 ilə 18 necə ala bilərəm? 6-ın üzərinə 12 gəlib, 18-i təyin etmək olar. Deməli, qanunluğumuz necədir? Birincidən kök al, üstə ikincisini gəl və üçüncüsü sənin cavabın olacaq. Deməli, 9-un kökü 3 edir, yəni kök alanda 3 edir, üstə 14 gələndə 17, 70 olacaq. Növbəti sualımız 29-cu sualımızla davam edək. 29-cu sualda 3-dən 4-ü almaq üsulur. 3-ü vurub, 3-ü vururam 1-ə, üstə 1 gəlləm olur 4. 4-ü vururam 2-yə, üstə 2 gəlləm olur 10. 10-u vururam 3-ə, üstə 3 gəlləm olur 33. 33-ü vururam 4-ə, üstə 4 gəlləm 136. Deməli 136-ını mən nəyə vurmalıyam? 1-ə vurub üstə 1 gəldim. 2-yə vurub 2 gəldim, 3-ə vurub 3 gəldim, 4-ə vurub 4 gəldimsə, 5-ə vurub üzərinə 5 gəldim. 136-nı 5-ə vursa, 0, 3, 7, 8, bu da 680, o da 5, 685 etmək olacaq. Düzmü vurduq, 6, 15, 0, 3, 7, 3, 0, 5, 15, 8, 680, üzərinə 5 gəlsə, 685 etmək olacaq. 30-cu sualımız, yenə kənardan baxsaq, çox maraqlı sual tipinə aiddir. Kənardan baxsam, gözlə görülə biləcək məntiqdir. Bax, 3-ün kvadratı nə edir? 9. 4-ün kvadratı 16. 5-in kvadratı 25. 6-nın kvadratı 36. 7-nin kvadratı 49. 8-in kvadratı 64. 9-un kvadratı 81. Baxıram. 3, 4, 5, 6, 7, 8, 9. Deməli, burada nə olacaq? 10. 10-un da kvadratı 100. Doğru cavabımız həmin ədədi yazır, kvadratını da yanına yazır. Deməli, cavabımız 10, 100. Yəni, 1100. Deməli, doğru cavabımız yox, 10100. Deməli, doğru cavabımız 10100. Burada xətt düz çəkməmişəm. 10100. Növbəti sualımız 31. 31-ci sualımızda Fibonacci üsuludur ki, bunu da artıq buna aid demək olar ki, 3-cü sualımızdır. Siz bu üsulu mənimsəmiş olmalısınız. 8 ilə 12-nin cəmi nə edir? 20. 12 ilə 20-nin cəmi nə edir? 32. 20 ilə 32-nin cəmi nə edir? 52. 32 ilə 52-nin cəmi nə edir? 84. 84 ilə 136-nın cəmi nə edir? 220. Deməli, sual işarəsinin yerindəki ədədi təyin etməsi nəyə edəcəm? Sual işarəsindən əvvəlki 2 dənə ədədi cəmləyəcəm. Yəni, 220-nin üzərinə 136 gəlsə, bu deyilər 356. Deməli, sual işarəsinin yerindəki ədədimiz 356-ya bərabər olmuş olacaq. Növbəti sualımız 32-ci sualımızdan davam edək. İlk öncə, ardıcılığımız arasındakı fərqlər təyin edək. Yəni, 12 ilə 13 arasındakı fərqimiz plus 1. 13 ilə 14 arasındakı fərq plus 4. 17 ilə 26 arasındakı fərq plus 9. 26 ilə 42 arasındakı fərq plus 16. 42 ilə 67 arasındakı fərq plus 25. 67 ilə 108 arasındakı fərq plus 36. 103 ilə 152 arasındakı fərq plus 49. Bu ədədləri yazdıqdan sonra artıq siz, əgər kvadratları mənimsəmişsə, kvadratları əzbər şəkildə bilirsinizsə, bu ədədlər sizə bir söz deyəcək. Yəni, bu 1-in kvadratıdır, bu 2-nin kvadratı, 3-ün kvadratı, 4-ün, 5-in, 6-nın, 7-nin, deməli növbədə nə olmalıdır? 8-in kvadratı, yəni 64. Biz də 152-nin üzərindən 64 gəlib, nəyi təyin edə bilərik? Sual içərisindəki, yerindəki ədədi təyin etmiş ola bilərik. Deməli, 152-nin üzərindən 64 gəlsək, 6, 1, 216. Deməli, sual içərisindəki yerindəki ədədimiz 216-ya bərabər oldu.
30-cü sualımızda gözlə görülən maraqlı sual tipidir ki, siz bunu artıq mənə elə gəlir ki, mənimsəyə bilərsiniz. Deməli, baxıram, bu 1-in kubudur, bu 2-nin kubudur, bu 3-ün kubudur, bu 4-ün kubudur. Deməli, burada nə olacaq? Bu 6-nın kubudur, bu da 7-nin kubudur. Yəni, 1-in kubu 1-dir, 2-nin kubu 8 edir, 3-ün kubu 27 edir, 4-ün kubu 64 edir. Deməli, burada 5-in kubu nə edəcək? 125. Deməli, birinci sualın yerində 525 olacaq. Və deməli, sonuncu sualın yerində isə 7-dən sonra gəlir 8, 8-in kubu da 512. Deməli, 5152 bu sualın yerində olacaq, 8512 də ikinci sualın yerində olacaq. Növbəti sualımız 34-cü sualımızdır ki, artıq bu sualın tipini siz əzbər şəkildə bilməlisiniz. 6-8-10-dur, bu sizə nə deyir? 6 ilə 8-in cəmi 14-də bərabərdir, yəni məşhur Fibonacci üsuludur. 8 ilə 14-ün cəmi 22-yə bərabərdir, 14 ilə 22-in cəmi 36-ya bərabərdir. Deməli, artıq 36 ilə 58-in cəmi 94 olmuş oldu. Deməli, sual işarəsinin yerindəki ədəd təyin etmək üçün sual işarəsindən əvvəlki iki ədədi cəmləyirik, yəni 58 üstəgəl 94. Bu da eləyir 152. Deməli, sual işarəsinin yerindəki rəqəmimiz 152-yə bərabər oldu. Növbəti sualımız 35-ci sualımızdır ki, bu da çox maraqlı sual tipidir, yəni gözlə görülə biləcək sual tiplərdir. Bax, bunu iki hissəyə ayırsam, bu 2-nin kvadratı, bu 2-nin kubudur. Bunu iki hissəyə ayırsam, bu 3-ün kvadratı, bu da 3-ün kubudur. Bunu iki hissəyə ayırsam, bu 4-ün kvadratı, bu 4-ün kubudur. Bunu iki hissəyə ayırsam, bu 5-in kvadratı, bu 5-in kubudur. Bunu iki hissəyə ayırsam, bu 6-nın kvadratı, bu 6-nın kubudur. Bunu iki hissəyə ayırsam, 7-nin kvadratı, 7-nin kubudur. Ardıcılığımıza fikir versək, 2, 3, 4, 5, 6, 7. Deməli, növbət nə olacaq? 8-in kvadratı, 8-in kubu. 8-in kvadratı 64, 8-in kubu 512. Deməli, sual işarəsindəki yerindəki ədədimiz 64-512 və yaxud da 64-512 olmuş olacaq. Növbət sualımız 36-cı sualıdır. Artıq görürsünüz ki, kubla, kvadratla bağlı nə qədər sual tiplərimiz var ki, gözlə görülə bilən suallar sual tiplərdir. Yəni, sadəcə kifayət ki, siz kubla, kvadratı əzbər şəkildə bilin və onları tanımaq. Yəni, 2-nin kubu 8 edir. Baxsa, 2-nin kubu 8 edir. 3-ün kubunun tərsi. 3-ün kubu nə edir? 27 edir. Amma 27-nin tərsi 72. 2-nin kubu 8 edir, 8-nin tərsi onsuz da 8-dir. Yəni, riyazi anlamda 8 tərs söhbəti gedmir. Məntiqdə tərs deyəndə rəqəmlərin yeridir. Amma riyazi anlamda məsələn 8-nin tərsi olacaq, 8-də 1. Tərs ədədlərin hasili 1-dir. Ona görə də riyaziyyat müəllimləri, əgər bu videoya baxırsa, burada tərs ədədin tərsi deyəndə siz, yəni deməyin ki, yəni burada ədədin tərsi, məsələn 4-ün tərsi 4-də 1-dir. Yəni məntiqdə tərs anlayışı deyəndə sadəcə rəqəmlərin yerində işləyir. Amma riyaziyyatda tərs anlayışı deyəndə 4-ün tərsi məsələn 4-də 1-dir. Yəni tərs ədədlərin hasili nəyə bərabərdir? 1-ə bərabərdir. Deməli, təyin etdik ki, 4-ün kubu nədir? 64, tərsi 46. 6-nın kubu nədir? 612, 216, tərsi 612. 5-in kubu 125, tərsi nə olacaq? 521. Deməli, sual işarəsinin yerindəki ədədimiz 521-ə bərabər olacaq. Və növbəti sualımız 37-ci sualımızdan davam edək. 37-ci sualımız maraqlı sual tipidir. Yəni, fərqli üsuldur. Artıq bu üsulu da siz öyrənmiş olacaqsınız. 56-dan 26, 26-dan 13, 44, 28, 14, 88 və sual işarəsinin yerindəki ədədləri tapmağı bizdən tələb edir. Deməli, iş öncə neydir? 56-dan nə çıxan da 26-dır, belə deyək.
Yəni sizin üçün asan olmaq üçün belə düşünək. 56-dan 30 çıxanda 26 idi. Bu 30-u mən hardan təyin edə bilərəm? Yəni baxıram 5-dən 6 var. 5-in 6-dan 30-u necə ala bilərəm? 5 vur 6 kimi. Yəni 56-dan mən çıxıram rəqəmlərin hasilini. 56-dan rəqəmləri hasil. 5-dən 6-nı hasilı 30, 56-dan 30 çıxsam nəyə bərabər olur? 26-ya. 26-dan 13-ü necə ala bilərəm? Təbii ki, 2-yə bölməklə və ardıcılıq burada bitir. 44-dən 28-i necə alacam bəs? 44-dən çıxacam 4 vur 4-ün, yəni rəqəmləri hasilini bərabər olacaq 28-ə. 28-dən 14-ü necə alacam? Böləcəm 2-yə və olacaq 14. Deməli, analogiyamız necədir? Ədəddən rəqəmləri hasilini çıxırıq, tapdığımız cavabı 2-yə bölürük. Yəni, 88-dən çıxıram 8 vur 8-i edir nə? 24. Birinci sual işarəsinin yerində kələrimiz 24-də bərabərdir. Bəs ikinci sual necə təyin edib? Qalma uyğunluğumuz necə idi? 2-yə bölməkdir. Yəni, 24-də 2-yə bölsəm, 12 olacaq. Deməli, birinci sualımız 24, ikinci sualımız 12 olacaq və 12 təyin etmiş olduq. Növbəti sualımız, 38-ci sualımızdır. 16, 6, 24, 25, 7, 35, 36, 8, sual işarəsi 49, 9 və 63. Bizdən nəyi tələb edir? Sual işarəsinin yerindəki ədədi tapmağı tələb edir. İlk öncə, buradakı kvadratları mən görürəm. Bax, 16, sonra 25, 36, 49, hətta 9 da var. Çünki digərlərində olmadığına görə, həmin yerə görə onu təyin etmirəm. Bax, 16-nın kökü nədir? 4. 4-dən 6-dan 24 necə ala bilərəm? 4-ü 6-ya vursam, olar 24. Ardıcılıq burada bitir. 25-in kökü nədir? 5. 5-i 7-yə vursam nə edər? 35. Ardıcılığımız burada bitir. 36-nın kökü nədir? 6. Deməli, 6-ı nəyə vurmalıyam? 8-ə. 6-ını 8-ə vursam, olar 48. Deməli, sual işarəsinin yerindəki rəqəmimiz nədir? 48. Digərində təyin etsək, 49-un kökü nədir? 7. 7-ni 9-a vursam, nə edər? 63. Deməli, biz sual işarəsinin yerindəki rəqəmi 48 təyin etmiş olduq. Növbəti sualımız 39-cu sualımızdır. Demək 29, 33, 42, 58, 83, 119 və 168. Bizdən sual işarəsinin yerindəki ədədi təyin etməyi soruşur. Aralarındakı ilk öncə fərqə baxaq. 29-dan 33 arasındakı fərqimiz plus 4-dür. 33 ilə 42 arasındakı fərqimiz plus 9-dur. 42 ilə 58 arasındakı fərqimiz plus 16-dir. Yəni 42 üstündən 16 gəlsəm 58 edər. 58 ilə 83 arasındakı fərqimiz plus 25-dir. 25-i normalını yazaq, 100 olsun. 83 ilə 119 arasındakı fərqimiz plus 36-dır. 119 ilə 168 arasındakı fərqimiz 49-dur. Artıq biz kvadratları uzaqdan tanımağı öyrəndik. Mənə elə gəlir ki, öyrəndik. Buna aid çoxlu suallar işləmişik. Deməli, kənardan baxırıq. 4, 9, 16, 25, 36, bu 49. Ədəd öz ağzı ilə üslu deyir. Yəni, bu ədədlər özü nəsə deməlidir sizə. Bu 4, 2-nin kvadratdır. 9, 3-ün kvadratdır. 16, 4-ün kvadratdır. 25, 5-in kvadratdır. 36, 6-nın kvadratdır. 49, 7-nin kvadratdır. 2, 3, 4, 5, 6, 7. Növbəti ardıcılığımız nə olacaq? 8. 8-in kvadratı, yəni 64. Necə idi? Üstə gəlirdi, yəni artırdı. Deməli, biz sual işarəsinin yerindəki ədədi təyin etmək üçün 168-in üzərinə 64-ü əlavə edir. Yəni, 168 üstə gəl 64. Gəl yazaq, 2 milyardda 3, 232. Deməli, sual işarəsinin yerindəki ədədimiz 232-yə bərabərdir. Bununla da 39-un sualımızı ilk önə açdırdıq. Növbəti sualımıza keçək.